Mən elə ailə tanımıram, istəmirəm. Qızınız ailə necə bilər? Yox. Kim alıcıyım? Kim inanır özü bilər? Allah başına gətirsin. Mən heç nə demirəm. Sürdülər yolu bunu alınır. El adam da deyil. Yox, yox, qası. Ha, biriniz tutar. Bunu Allah bilir. Sizin. O nə həkim işliyi, nə bir şey. Gündə bir də restoranda, gündə restoranda. Mən elə ailə tanımıram, istəmirəm. Mənim yoldaşım Cahan olub, rəhmətli. Ona baxmışam, ona Allah bilir necə baxmışam. Təranə olub, buna baxmışam. Qohumları da təsdiq eləyə bilər. Sonra üçüncü ilə nə olub? Üçüncü ilə yolu buna almadık. Və dördüncü? Dördüncü ilə yoxdur, yox. Və biz dörd ev var. Həm də dörd anan, dörd qadın dedilər. Bu payasız, sonra təranə, rəhmətli. Yaşında, 15 il yaşadım buna. Pis odam olsaydı, bir ilə ayrılardım. Kimi? O Diyanan yolda rəhmətə gedib. Elə bir evdə olmamışam ben. Ona 15 il mən baxardım, pis olsaydı. Bir ildə atardım, ayrılardım. O da ayrılardı mənə. 15 il baxmışam. Qohumları da təsdiq edə bilər. Rüşvabatda olur. Baxsın. Üçüncü Cahan olur. Dördüncü Ləzbi də alınmır. Xəsir. Ləzbi təs. Həfsir. Kim inanır özü bilər. İnanmayan özü bilər. Arif dayı, sizin yanaşmanız olur. Kim inanmır? Allah başına gətirsin. Allah başına gətirsin. Mən heç nə demirəm. Allah başına gətirsin. Yox, nəyə görə? El adam da beyinli. Yox, yox, taxı. Abi, biriniz taxı. Onu Allah bilir. O sizin o yeganə verəsəniz. Yaxşı olsaydı, mən qızımı, yox, 15 il xanımla yaşadım, qutqaşımla ilə. Ayrılardı da məndən. Ayrılmadı. Onun qohumları da təsdiq eləyə bilər. Müşqabatda olur, bacısı. Uşaqlar da təsdiq edir, mən necə baxırdım. Nə oldu, buna 3 il yaşadım, ayrıldım uşaq. Mənə dedilər ki, uşaq fikirləş be. Hakim dedi, özünü fikirləş, cavansan. Buna adam yaşayar mı? Yox, buna özünü apara bilmir burada. Hakimə mənim üstümə çıxır. Buna necə yaşamış, ay kişi? Bir ay vaxt verirəm, ayrılam. Bax, Hakim Əliyev var, Bakı kinoteatrın yanında. Yenə bu sizin evladınızı dansanız. Həm evladımdır. 3 il mən ona, mən tapdı. Dedi ki, mamı ilə necə yaşamısan? O xəsiyyəti ilə. Mən də ayrı yaşıyorum. Çox xəsiyyəti var. Kızınız ailə necə bilər? Yox. Kim alıcı onu? Neçə yaşın? Bayasıdır mı? Hə? Neçə yaşın? 35, 36. Baba, sizin bir atı olaraq kızınız oradan bahsettiniz. Sizin bahsettiniz. Şəkil çək. Əlbəttə yaxşı. Ola bura, mənə neyim, alacaq. Yenə də sizə. Ya, ya, hər nə, məndən ayrı. Məndən ayrı. Şöyle. İndi evlənməkdir, ya Allah canı sağırsın. Evlənmək burada da, bayırda da mən şükür deyirəm, şikəs deyirəm. Taksidə işləyəm, hələ birin çıxmət edəyim. Yaxşısı düşməyim, yaxşısı rəhmətə gedim. Pisi də ki, ayrılmışam. Siz sən ki, onu da evlənirsin. Bəli, bəli, evlənim, yəni fikir ciddidir. Sonra nə bilirsən Pərvan haqqında? Pərvanə haqqında, yəni onu bilirəm ki, təbiəli, qana çalı qızı, yəni necə deyə bilərsə, Allah gedir, bəs bizim aliyyə bilir, layiqli bir qız lazım. Aydın. İndi mən tamaşaçılardan sizə bir rəy bildirsinlər. Demək ki, Ceyhun Pərvanə elçi düşüb. Siz fikirlərinizi yazın, çox mənim üçün çox vacibdir. Nə düşünürsünüz? Bu cütlük evlənə bilər, necə olar bunların taleyi, necə görürsünüz? Verilişə baxan daimi tamaşaçılarımız məsləhət verə biləcəklər inşallah. Gözləyirəm yorumlarınızı. Və görək indi Pərvanənin cavabını. Pərvanə, nə düşünürsən Ceyhun haqqında? Tanımırsan, ha. İnşallah indi tanıyarsan. Hər halda 30 yaşın var. Yox, Subayda çox da evli olmuyor. Mən hələ gözümü sağaldım. Gözümü heç onu görəcək də, göz heç o problem deyil. Sənin də 30 yaşın var, vaxtın keçir, sən də ailə qurmalısan. Ha, ona görə, yəni, mama da fikirlə öyrənəcək, əlbəttə. Mamam buradadır. Ha, lap yaxşı. İrəliyən dəqiqələrdə yarın ki, öyrənəcək ananın da fikri. İndi ilkin YouTube kanalında olan tamaşaçılar öz fikirlərini yazsınlar. Bu cütlüyü bəyənirsiniz, yaraşırlar bir-birini. Necə olar olan taleyin? Qoy yazsınlar.